Tamam, bu videomuzda size birinci sınıf riyaziyyat kitabında sayfa 54'ten başlayarak tapşırıqların izahını vereceğiz. Sayfa 54'teki tapşırıqlar 3 toplanılı ifadelere ait tapşırıqlardır. Biz bu vaxta kadar 2 ədədin toplanmasını öğrenmişdik. Artık 3 ədədin toplanmasını öğreneceğiz. Baxaq. 3 ədədin cəmini hesablamaq üçün əvvəlcə bu ədədlərdən ikisinin cəmi tapılır, sonra isə cəminin üzərinə 3-cü ədəd əlavə edilir. Yəni, baxaq misalda. 5 plus 3 plus 2 misalında. İlk öncə 5 ilə 3-ün cəmi tapılır, olur 8, sonra da 8-in üzərinə 2 əlavə olunur, olur 10. Ədəd oxunda da, bax, artıq 2 böyük addımlar atılıb. Necə? İlk öncə 5-in üzərinə 3 əlavə edilir. 5-i 3 addım irəli davam etdiririk. Olur 8. Sonra da 8-i 2 addım irəli davam etdiririk. Olur 10. Baxaq indi bələdçidə. Tərəzinin gözləri bərabərləşib. Sağ gözdə neçə birləşmiş qub var? Dəftərdə toplama aid misal yazın. Aha. Bələdçinin A bəndin toplama aid misalını yazaq. Baxaq gördüyümüz kimi 2, 2, 3. Deməli, toplamamız olacaq 2 üstə gəl, 2 üstə gəl, 3. 2-nin üstünə 2 gəldikdə olur 4, 4-ün üzərinə 3 əlavə etsək, olacaq 7. Eyni şəkildə B bəndində də. Baxaq, 3, 2, 1. Deməli, 3-ün üzərinə 2 əlavə edib, sonra da 1-i toplamalıyıq. 3 ilə 2-ni toplayanda olur 5, 5-in də üzərinə 1-i əlavə etdikdə olur 6. Geçək indi 55-ci səhifədəki tapşırıqlara. Müstəqil iş. 3 zərdə cəmi neçə xal var? Yəni, misalla yazacaq. Bax, birinci zərdə 2, ikinci zərdə 3, üçüncü də 1-dir. Yəni, 3 toplananımız var. 2 plus 3 olur 5, 5-in də üzərinə 1-i əlavə edirik, olur 6. Davam etsəm, A bəndi idi. Keçək indi B-də. B bəndində 4 üstə gəl 2, üstə gəl 3. 4-ün üzərinə 2 əlavə etdikdə 6, 6-ın da üzərinə 3 gəlsək, olur 9. Eyni şəkildə C bəndi ilə də davam edək. 1-ci zərdə 5-dir, 2-ci zərdə 1-dir, 3-cü zərdə 4. 5-in üzərinə 1-ə əlavə edirik, olur 6, 6-ın da üzərinə 4-ü gəlsək, olacaq 10. Keçək 2-ci tapşırıqa. 2-ci tapşırıqda qurbağa bir ədədin üzərindədir. O, irəli 2, sonra isə 3 addım tullanarsa hansı ədədin üzərinə düşər? Uyğun misalı yazın. Deyir, ilk öncə 2. Bax, 1, 2. Belə ümumi tullandırsaq, 2 belə tullandı. Daha sonra 3 addım. 3 də belə tullandı. Görək, indi uyğun misalı da yazaq. Deməli, 1-in üzərindədir. Əvvəl tullanıb 2 addım, sonra tullanıb 3 addım. Gördük ki, 1-in üzərinə 2-ni əlavə etdikdə 1-ci addımda 3 alındı. Sonra da 3-ün üzərinə 3 əlavə edib 6-nı almış oluruq. Baxaq 3-cü tapşırığa. 3 toplanılı ifadələrin qiymətini tapın. Gəlin tapaq. 3-cü tapşırığın birincisi. 3 plus 3 plus 1. 3-ün üstünə 3 gələndə olur 6. 6-nın da üstünə 1-i əlavə edirik, olur 7. Davam etsəm, 4 plus 4 plus 1. 4-ün üzərinə 4-ü əlavə edirik, alırıq 8. 8-ün də üstünə 1 gəlsə, alırıq 9. Eyni şəkildə, 4 plus 2 plus 1. 4-ün üzərinə 2-ni əlavə edirik, olur 6. 6-nın da üzərinə 1 gəlsə, alacaq 7. 6 plus 1 plus 2. 6-nın üzərinə 1-i əlavə edirik, olur 7. 7-nin də üstünə 2-ni əlavə etsək, olacaq 9. Baxaq növbəti. 5 plus 2 plus 3. 5-in üzərinə 2-ni əlavə edirik, alırıq 7. 7-nin də üstünə 3 gəlsəm, olur 10. 2 plus 2 plus 1. 2 ilə 2-ni toplayıram, olur 4. 4-ün də üstünə 1, alınır 5. Və sonuncu sütunumuz 7 plus 1 plus 2. 7-nin üzərinə 1-i əlavə etsəm olur 8. 8-in də üzərinə 2-ni əlavə edirəm olur 10. Və 3 plus 3 plus 4. 3-nə 3-ü toplayıram olur 6. 6-nın da üstünə 4-ü gəlsəm nəticəm olacaq 10. Beləcə 3-cü tapşırığımız yekunlaşdı. Keçək indi 4-cü məsələyə. Şəklə əsasən məsələ qurun, misal yazmaqla həll edin. Gəlin məsələ quraq.
Aha. Dördüncü məsələmiz. Baxaq. Akvariumda 2 sarı, 4 qırmızı, 3 boz balıq var. Akvariumda cəmi neçə balıq var? Mən belə yazdım. Ola bilər ki, videoya eyni sinifin uşaqları da yazır. Bax, bunların yerini dəyişə bilərsiniz. Məsələn, 4 qırmızı, 3 boz, 2 sarı balıq var. Bax, bu şəkildə də yaza bilərsiniz. Mən dəyişdim yerləri. Siz də bunu belə yazıb, sonra da məsələni həll etmək olar. 4 qırmızı, 3 boz, 2 sarı. Aha, birinci 4 ilə 3-ü toplayırıq, olur 7. 7-nin də üzərinə 2-ni əlavə etsək, olur 9. Deməli, akvariumda cəmi 9 balıq var. Keçək 5-ci məsələyə. 5-ci məsələmizdə Samir və Səbinə oxatma yarışında iştirak etdilər. Onların hər biri 3 ox atdı. Kim daha çox xal toplayıb? Aha, görək Samir nə qədər xal toplayıb? Baxaq. Samir. Aha, Samir. Birinci oxu 1-dədir. İkinci oxu 3-dədir. Üçüncü oxu 5-dədir. 1 ilə 3-ü toplayıram 4. 4-ün də üzərinə 5-i gəlinəm olur 9 bal. Bal yaxalı. Fərqi yoxdur. Keçək Səbinə. Görək Səbinə neyiniyib. Səbinənin birincisi 1-dədir. İkincisi 3-dədir. O biri 4-dədir. 1-in üzərinə 3 gələndə olur 4, 4-lə də 4-ü toplayanda olur 8 xal. Deyir, kim daha çox xal topladı? Təbii ki, 9 ilə 8-i müqayisə etsək, 9 böyük olacaq 8-dən. Deməli, Samir daha çox xal topladı. Belə. Beləcə 55-ci səhifədəki tapşırıqların da sonuna gəlmiş olduq. Növbəti səhifələrin izahı növbəti videolarımızda olacaq.